Əziz və hörmətli izləyicilərimiz, gördüyünüz kimi bu gün Şəmkirdə saat 5 tamamdan başlayıb 20 yanvar abidəsinin qarşısında gördüyünüz kimi Şəmkir 20 yanvar abidəsi, yəni şəhidlərimizin xatirəsinə ucaldılmış 20 yanvar abidəsinin qarşısında enerji içkisini reklam edirlər. Bunları burada konsert aparmaqlarına icazə verən Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədovdur. Alim Paşa Məmmədov milli dəyərlərimizə, milli mentalitetimizə, adət-ənələrimizə hörmət qoymur. Cənab Prezident, xahiş edirəm sizdən, aidiyyəti qurumlara tapşırıqlarınızı verəsiniz, hadisə burada yığışdırılsın. Çünki şəhidlərimizə hörmətsizlik ən azından. 20 yanvar abidəsinin qarşısında enerji içkisini reklam edirlər. Milli dəyərlər, milli mentalitet harada qaldı? Xahiş edirəm, aidiyyəti qurumlar hara baxdı? Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov özündən çox hoqqalar çıxardacaq deyəsən. Yaxşı, Bəhruz deyəsən. Dəyərli oğuzlar, görürsünüz. Hətta gənclərə pulsuz içki paylayırlar. Enerji içkisi. Energetik içki paylayırlar gənclərə. Burada gördüyünüz kimi 20 yanvar abidəsinin qarşısında konsert keçirilir. Enerji içkisi paylanılır. Hətta Şəmkir gənclərinə pulsuz içki paylayırlar.